Azərbaycan neftinin dəyərinin dünya bazarında kəskin ucuzlaşmasından sonra bütün diqqət ölkədə manatın məzənnəsinə yönəlib. Artıq Azərbaycanda bir çox banklar dollar satışını dayandırıb, bəziləri isə satışa limitlər qoyub. Banklar arasında şəxsiyyət vəsqəsi ilə dollar satanlar var. Məsələn, Kapital Bank 11 min manata qədər, baş çəkdiyimiz digər banklar isə ən çox 2 min manata qədər limitlə dollar satırlar. Azərbaycan Mərkəzi Bankının sədri Elman Rüstəmov jurnalistlərə bugün verdiyi açıqlamasında bildirib ki, banklarda əhalinin ala biləcəyi qədər vəsait var. Əhalinin ala biləcəyi qədər bütün banklarda bu günlərisi, bütün banklarda vəsait var. Ola bilər müəyyən banklarda onların resursları olmasın ki, kifayət qədər valyuta almasın, onlar bir-birlərinə kömək edirlər. Amma bütünlükdə bank sektorində, bank sektoru, biz dünən satdığımız valyutanın hamısı banklara, banklar onu reallaşdıra bilmədilər. Onun sözlərinə görə, ölkədə nəqd valyuta ehtiyatları yaradılıb və bankların bütün tələbləri gün ərzində hərraclarda tam şəkildə ödənilir. Bugün növbədən kənar auksiyon oldu və auksiyonda da bütün tələbat ödəndi və təxminən amma tələbat iki dəfədən çox aşağı düşdü bugünlərisi. Nəqd valyuta ehtiyatları yaradılıbdır və bankların bütün tələbləri gün ərzində, auksiyonda tam şəkildə ödənilir. Bakı sakinlərinin məsələyə münasibəti isə belə oldu. Pulunuzu hansı valyutada saxlayırsınız, dollarda yoxsa manatda? Manat dollar var indi, heç bir şeydir. Pensioneri pullar, gündəlikdir də. Pensiyadan pensiyaya, pensiyanı gözləyir. Bizdə lişni pul вообще yoxdur da. Biz müəllim adamıq. Əlavə pul zad yoxdur. Ona görə biz heç nə saxlamırıq. Hey, pulumuz var ki. Yəni də olanı. Olanı manatla, nə? Var ki, saxlayırıq. Yəni olan pulu. Elə öz milli pulumuz olsa lap yaxşı olar. Manatla saxlayırıq. Bəs niyə? Manatdır. Devalvasiya olsa neyini yiyəcəksiniz? Heç bir şey. Ne cəmat məndəli. Pulumuz olanda yəqin ki, onun fikirləşərik də, hələ o qədər pulumuz yoxdur. Nə bilir, nə bilir. Dövlət rəsmilərinin devalvasiya qorxusunun olmaması ilə bağlı dediklərinə inanırsınız? Mən öz gözümdən görünə kimi heç kəsə heç kimi inanmıram. Heç kimi inanmıram. Mən heç kimi inanmıram. Dəqiq deyə bilmirəm.